Türkiyə Rusiya istehsal olan S-400 raket əleyhinə müdafiə sistemini sınaqdan keçirməyə hazırlaşır. Konkret Nöqtəaz xəbər verir ki, bu haqda məlumatı Reuters agentliyi yayıb. Türkiyənin Qaradəniz sahillərində hava və dəniz məkanını məhdudlaşdırmaq barədə bildirişlərindən sonra raket sistemləri bölgəyə daşınıb. Türkiyənin S-400 raketlərini təxminən 6 saatlik bir müddətdə radar testindən keçirəcəyi iddia edilib. Rusiyadan alınan raket əleyhinə müdafiə sisteminin sınaqdan keçirilməsi NATO'nun raket əleyhinə sistemləri ilə uyğun gəlmir və bu rəsmi Ankaranın ABŞ ilə münasibətlərini daha da gərginləşdirəcək. ABŞ həmçinin S-400-ün inteqrasiyasının Rusiyanın F-35 qırıcılarına da daxil olmaqla NATO'nun müdafiə sistemi barədə məlumat əldə etməsinə imkan verəcəyindən narahatdır.